İşləməlidir evladında saxlamaq. Yəni mən o 500 bəsdir. Ezigey bitirməlidir. Tərbiyə görməm səni. Mən səni qınamıram. Sevda, üçünüzü də belə boy boya görəndə dəhşətim. Ay Sevda, day uşağın atası da məlum oldu, amma yenə də buradasın. Neyniyək bu İslamı nə təhər eləyək? Valla İslam dünənə qədər gəlib gedirdi bura, yoxdur, yer qaçıb gedibdir. Bilmirəm niyə, səbəbi nədir, niyə uşağına sahib çıxmır ki? Gəlsin atalığını versin, alimenti versin. O uşaq tək başına dünyaya gəlməyib ki. Gəlsin cavab versin, alimentini versin. Yaxşı, İslam gəlməsə? Gəlməsə aparıb verəcəm evlərini uşağı. Babası sahib çıxsın. İslamın atası sahib çıxsın, baxsın. Nəvəsi deyil, baxsın. O qadınları yolda qoyan kişilərin qabağına sevda kimi qadın arzulayıram. Dəhşətdir. Qadınları yarı yolda qoyan, aldadan, ümid verib, göz yaşları tökdürən kişilərin kişilərə, bəzi kişilər ki var, onlara bir bəddua edim, sevda kimi qadın çıxsın qarşınıza. Sevda, uşağı hara aparasan? Elə onların evini aparasan. Hələ belə tərif olmamış. Sizdən xahişim budur ki, xoş gəlmək. Həqiqətən aparasan. Həqiqətən mən onu tovuza aparacaq. Şakir qoymuşdum, Şakir adını da sən gedib. Yox, o elə oldu ki, o elə olmadı. Siz elə bil ki, mən o metrikanı götürdüm, sonra dediniz, ona görə elə oldu vallahi. Yoxsa mən qoyacaqdım. Sizin sözünüzdən biz ki, mən çıxmaram. Şakir babası, bəlkə sahib. Sizdən xahiş eləyirəm ki, onun özünü tapasınız. Valla Rusiyadan, oradan, buradan hamını tapıb gətirsin. Bir dənə İslamı tapın, gətirin. O alimentini versin, yəni qaçmasın. Dünə nə qədər demirdi, mən inanmıram. O gün burada belədir, elədir. İndi sübut olundu, indi niyə qaçırsan? O bəlkə də ona görə bilmək istəyirmiş ki, dəqiq mən qaçım yoxsa yox. Aynurə əsəbindən ölür ha. Aynurə bütün əsəbindən dodaqlarını yer, bir dənə mikrofonu verir. Əsəbindən dodaqları... Xoş gədəm xanım, sizdən artıq dərəcədə xarş edirəm ki, mənə bu stolda tuturmayın. Utanıram, həqiqətən utanıram. Gəl otur bu tərəfdə. Sən elə ayrı otursan yaxşıdır, valla. Buyurun, buyurun, mənim sevimlim Əli Nağıyev, Azərbaycanın bir nömrəli psixoterapevti, nömrə bir psixologiya mərkəzinin gözü, döyünən qəlbi. Buyurun. Eləmək, çünki izlədiyim, kənardan izlədiyim bu talihlərə indi içərdən bir fikir deyə bilərəm. Sevda xanım haqqında da izləmişəm. Çox maraqlı gəlib mənə. Verişlərə indi qadın durdu, getdi onun yanından. Haqlı mı etdi? Yəni, mən tamamilə Sevdanın mövqeyinin tərəfindəyim. Yəni, nəyə görə? Əsaslandıracağım fikrimi. Ümumiyyətlə, qədim prinsiplər var, ruhi prinsiplər var, mənəvi prinsiplər var. Övlada ata sahib çıxmalıdır. Buna kim nə deyə bilər ki? Doğru. Yəni, bu qadını aldadıb, aldatmayıb mövzusu deyil. Mövzu bir erkəyin, burada məclisdə erkəklər də oturub, övladına sahib çıxmaq qabiliyyətidir. Doğru. Bunu etməlidir. Bu, sevdanın mövqeyindən asılı olmayaraq etməliydi və etməlidir. Bu, bizə mənəvi prinsiplərdir. Psixoterapiya üçün başqa mövqədə deyə bilərəm siz istəsəniz. O mütəxəssis kimi... Yox, amma siz indi burada bir vətəndaş kimi öz mövqeyinizi ortaya qoydunuz. Sırf psixoterapiya kimi yox, vətəndaş kimi dedim. Bu uşaq dünyaya gəlməyini qarşı tərəf istəməyib. Yəni, Sevda, mən indi burada Sevda xanıma sual vermək istəyirəm. Sevda xanım, siz deyirsiniz ki, bu uşağı mən dünyaya tək gətirməmişəm. Yəni, uşaq dünyaya gələnə qədər siz bunu İslamla məsləhətləşmişdiniz? Bəli. Demişdi, dünyaya gətir. Bəli, xəbəri var. Amma İslam deyir, yalan deyir. Həm də yazdığı mesajlar da qalır, sübutlar var orada. Deyir, onu heç birini mən yazmamışam. Biz burada müttəhəm niyə axtarırız? Nə kim yazıb bəs? Burada məsələ uşaqdan gedir. Uşağa sahib çıxmaqdan gedir məsələ. Ana deyir, mən imtina edirəm, yox. Kimsə sahib çıxmalıdır da. Və qədim qanunlara, psixologiya qanunlarına görə, mənəviyyat qanunlarına görə bir kişi xeylağı. Əgər kişi genderini kənara atmayıbsa, gender anlayışını gərək övladına sahib çıxar. Bacardığı qədər sahib çıxar. Bacardığı qədər. Təbii ki, doğru. Yəni, onu da müzakirə eləmək olar ki, nə qədər bacarır, o ayrı mövzudur. Söhbət Sevda xanım etdiyi əməldən getmir. O ayrı mövzudur. Adam uşağı istəmir. Sən özünü, bilmirəm, o xatırlatmada varmı ya yox uşaqlar. Mən İslamdan soruşanda ki,
Uşağın taleyi necə olacaq? Demişdi ki, uşağı aparıb sığınacağa verəcəm. Xatırlayırsınız da bunu? Varsa o... Ya Sevda ona razıdır mı ki eləsin elə, bilmirəm. Sevda da deyir ki, aparıram evlərinə atam. Yox, tutaq ki, sahib çıxmasa Sevda xanım. Yox, sığınacağa yox, razı deyil. Sahib çıxmasa özün baxacaqsan? Sahib çıxmalıdır axı. Çıxmasa da, məsələn, insan... Yox, çıxacaq. Ha, yani deysen mecbur edeceğim. Çıkmasa ne olacak? Yok, babası, babası çıkmasa ne olacak? Yani başını yere koyup uzak olsun bu dünyadan köşte ne olur. Bakın ikinci ölüm var da. Bir var menevi ölüm, bir var fiziki ölüm. Yani prinsipçe, mahiyetçe demek olar ki yakın meseleler. Tutak ki bir kişi heyla, evladına sahip çıkmır da. O senin için menen ölmeli de artık. Düzdür mü? Fiziki ölümle onun farkı var mı ki? O senin için, senin mövqeyinden. Menen onsuz da ölübdüm. Ay so, uşak ortada kalır axı Sevda. Bir mesele vurgulamak istedim. O halde onun qohumları... Sahip çıkmak siz neye deyirsiniz? Yani ki, mesela maddi cahitden, mənəvi cahitden... Yok, maddi cahitden onsuz da sahip çıkmalıdır. Yani o başka bir zür fikirleşmez. Bir cahitden koyu kuşuna atasın. Qeyd eləmək istedim ki, Sevda xanımın o uşağı aparıb babası ilə verərəm, ataram yanaşmasına mən qatılmıram, nə mənada. Bu uşağı onlar istəsəydi, yani burada bugün həmən adam olardı. Eyni zamanda siz vurguladınız ki, bildirib ki, sığınacağa verəcəm. Şəxs belə yaxınlaşmırsa, öz razılığı ilə atalığı ərzə verib, etiraf eləmirsə, qanunvericilik bunu tənzimləyir. Ailə məcəlləmizin 45-ci maddəsinə əsasən, atalıq faktının və atalığın müəyyən edilməsi ilə bağlı göstərişlər vardır. Həmin məcəllənin maddəsinə əsasən, valideyn, dayının birgə ərzəsi olmadıqda və yaxud ata ərzə vermədikdə, məhkəmə qaydasında valideynlik müəyyən olunur. Eyni zamanda həmin məcəllə qeyd edir ki, cüzi sübut belə məhkəmə tərəfindən nəzərə alınır. Aydın da artıq DNA testi var, heç bir cüzi sübut. Mən də demək istəyirəm ki, ortada da DNA-nın analizinin cavabı var. Məsəl üçün, İslam yaxşı olardı ki, indi biz onu, mən keçən dəvədə... İslamı bağlayın efirə, uşaqlar, bağlansın efirə. Keçən dəvədə fikrimi bildirdim ki, sırf burada mən uşağın mələfəyindən çıxış edirəm, ortada bir uşaq var. Bu uşağın hüququ qorunmalıdır. Yəni siz Sevdanın vəkili olmağa razılıq verirsiniz. Bəli, uşağın hüququnu qoruyaram. Mən atalığın müəyyən edilməsi ilə də bağlı. Sevda, artıq Nail bəy sənin rəsmi vəkilin olacaqdır. Bəli. Hüquqi addımlar atılacaq. Ama görək İslam nədir? Bax, burada 3 qadın var. Sən dedin ki, uşağı aparıb Şakir kişinin qapısına atacağım. Aynurə, eyni halı sən ya, hər halda oradan durub getməkdə təbii ki sən o cür olmazsan. Sən durdun, Sevdanın oturduğu mikrofonu götür. Sevdanın oturduğu yeri tərk elədinsə, mən artıq bilirəm sən nə demək istədim. Bununla Sevda ilə eyni yerdə olmadığını sübut etdin, göstərdin. Oturmasın, ki ondan xahiş edəyəm var, yalvarım var, mən eyni yerdə otursun. Ki o özü kimdir ki? Özü yo, iki uşağı kim mücadilə verən qadındır. Da, mən... kimdir ki? O da problemi yox, hep bir mən söz deyim. O da özü də nəyə görə gəlir? Problemi var görə gəlibdir, düzdür. Problemi uşağını əri oğurlayıb aparır. Mən eyni yerdə oturub o. Mən nə vaxt orada oturar, onda mənə məsləhət görər. Nəyi belə elə, nəyi elə. Sevda, mən sənə bir şey deyim, diqqətinə bir... Heç orada oturanlarda qulaq asmışsınız, Sevda xanım, siz. Heç orada oturanlar da o cəhətlə cavablar qaytarır. Ekspert fikir bildirəm. Bu, mən bir şey deyim, doktor məndən böyük ehtimalla, yaşda da, təcrübədə də böyükdür. Amma gördünüz, verdiniz dəstəyin ardınca gələn reaksiyanı gördünüz. Özgüvən yarandı və hücum. Sevdanın atası haqqında iddiasına tərəfindəyəm. Şəxsiyyətini dedim, qoyuruq hələ bir tərəfə. Çünki şəxsi müzakirə aparmadım. Mən deyirəm ki, uşağın haqqını qorumalıyıq. Uşağın da haqqı var ki, bugün Nail bəyin də Sevdanın yanında olmasının əsas səbəbi uşaq haqqıdır. Burada uşağın haqqı qorunur mu və Nail bəyin üzərində böyük məsuliyyət düşəcək? Uşağın haqqı qorunmaq necədir? O halda olacaq ki, ata sahib çıxacaq. Çıxmırsa, onda qanun və... Təbii ki, şübhəsizdir belədir. Ata sahib çıxmalıdır. Amma bu qədər tərifləyib, yəni belə hala gətirmək də düz deyil. Mən Sevda tərif və ya tənqid eləməmişəm hələ. O ayrı mövzudur. Mən ömür boyu evladlarımı heç kəsə vermərəm ki, əbədi götür saxla. Yaxşı baxmıram. O da sizin mövqeyinizdir. Yaxşı baxmırsınız. Xeyr. Yəni, Sevdanın yerinə sən olsan, aparıb Şakir kişinin qapısına uşağı atarsan... Xeyr. Özüm saxlayaram. Bir saniyə. Özüm saxlayaram. Necə də ki, indi burada uşaqlarımı yer gəlsə gəlmişəm, istəyirəm. Bir oğlumu da neçə aylardır, bir ildir özüm saxlayıram. Mən ər çörəyi yemirəm, əl çörəyi yeyirəm. Mən namusla, qeyrətlə işləyirəm.
Mən heç bir kişinin puluyla, heç bir qadının puluyla gəlib burada oturmuram. Nə deməksən? Deyirsən ki, indi mən Sevdaya kömək eləmişəm, ona da bir... Özü bəli, gedib işləməlidir evladını da saxlamaq. Yəni, mən sən 500... Allah bəsdir, ezi geybik deməkdir. Tərbiyə görməm səni, mən səni qınamıram. Sən ata, ana tərbiyəsi görməmsən. Mən öz yerimə danır. Sən öz yerimə... Mənə fikir nəyə bilmirsən ki? Sən gedə özəyə bir yol tap, sonra yol göstərəsin. Gör, haradasın. Sənlə danışanda utanıram. Bir saniyə, bir saniyə. Ramal bəy, bir saniyə xanımlar. Bizim hörmət etdiyimiz bir rəhmətə gedən dəyərli müəllimimiz var. Onun çox gözəl bir sözü var idi. Həmişə biz onu deyirdi. Deyirdi, evdən kənara çıxsan, ailəni təmsil edirsən. Kəndindən bir kəndə çıxsan, kəndini təmsil edirsən. Rayondan, başqa rayona geçsən, rayonunu ölkədən xaricə çıxırsan, ölkəni təmsil edirsən. İndi buradakı xanımlar hamısı öz ailəsini təmsil edir. İndi Sevda xanım burada fikir bildirir, hər şeyə bir mız qoyur. İndi mən buna ən böyük dəstəyə də verən burada Xoşqadam xanımdır və mən burada bu dəstəyin axıra qədər getməsini qınıyıram. Niyə? Bu 500 manat verilməməlidir. Bu da mənim günahım ki, bir yetimə kömək eləyəm. Bəli, Xoşqadam xanım, sizin verdiyiniz o 500 manata görə bugün o xanım da orada oturub 4 uşağından. Bu pul konkret verilməməlidir. Yəni deyirsən, bu Sevdə xanım da bu uşağı dünyaya analığına görə gətirir. Analıq hissi yoxdur. Analıq hissi olsaydı Sevdə xanım da bu sözü işlətməzdi ki, mən uşağımı aparıb verəcəm onların evinə, atacam. O sözü işlətməzdi. Biz burada görürük ki, İslam da burada oyuna gəlib. Bu xanım konkret oyun qurub burada. O yaxşı kişi olsaydı, bugünkü yüzdə tam cavabı çıxıb, amma övladını atıb gedib, o ikiliyə yaraşmaz. Əgə qanundan gedirsə, o atalığı təsdiq olma bir şərt var əldə. Normal deyil o. O, heç atalığa yaraşmır, o insan ki, uşağını, 3 aylıq uşağını atıb qaçar. İslam heç o atı olduğunu da demir. Yəni, bu evladına sahib çıxmır. Qardaş, siz sübuta inanmısınız? Sübut var da ortada. Niyə qıtə ilə üzmüsünüz? Ev düşür, aliment düşür, niyə vermir? Ev düşür, xalqın baba evində yaşamaq hüququ var, bunun da övladın var da, niyə gəzmir? Yox, qanunvericiliyi təsəkkərləmək. Vəkilin imtina edir, dərhal. Nail bəy, artıq gülür vəkildir. Artıq evdə Xoşqadam xanım, mən sizdən çox böyük xahişim var. Yox, o sizin o yanaşmağınızdan düzgün deyil. Xoşqadam xanım, bir dənə mən söz deyim, o qınıyanlara demək istəyirəm ki, Xoşqadam xanım o pulu, o pulu Xoşqadam xanım mənim uşağıma görə verir, mənə görə verir. Sizin yerinizə, ona ayırdığım pulu xəstə uşaqları ayıradım. Sən Allah. Xəstə körpələri ayıradım. Mən... Ona düşmür. O gedib mənim kimi əziyyət çəkib, uşağın saxlasa ağlı başına gələr. Ağlı başına gələr. Sən sözləyim, sən verilişə gəlməmişdən qaba soğan yiyib gəlmirsən. Sizin kimi görünür. Maraqlıdır, mən müşahidə edirəm. Ona görə ki, o tərbiyə görür. Ümumiyyətlə, qəzəb hissi. Lütfən, diqqətli. Qəzəb hissi var insanlar. Fikirlərimizlə qırmayaq insanların münasibət bildirək, amma... Qəzəb hissi var, qəzəb hissi. O həmişə incilikdən doğur. Onu da incidənlər olub, onu da incidənlər olub. Onun həyat yoldaşı, iki uşağını əlindən almaq istəyir. Bir-birinizə yönətməyin qəzəbi, qəzəbin mənbəyini gəlin tapaq. Amma Ramal bəyin dediyi o 500 manat söhbəti, Ramal bəy, həm Əli bəy, bizim nömrə bir psixologiya mərkəzinin dəyərli klinik psixologu, psixoterapeutimiz, həm bizim dəyərli vəkilimiz Nail bəy də söylədi, mən də üçüncü oğlum söyləyim. Əzizim, mən Sevdaya yox, uşağa dəstək verirəm. Aynurə xanım, mən Sevdaya yox, o balaca Sevda kimi, İslam kimi məsuliyyətsiz valideynlərin günahının qurbanı olan o körpüyə dəstək verirəm. Sevda kimdir? Əgər mənim münasibətim bir vətən... Bax, mən gəlib burada otursam, bax, sizin yerinizə. Siz buradakı Xoşqədəmin başqa yüzünü görəcəksiniz ki, mən Sevdaya necə münasibət bəsləyirəm. Amma o mənim evimə gəlib. O mənim qapıma gəlib. O məndən kömək istəyir. Nə deyirsiniz? Əlimə bir ağac alım, döyüm onu. O mənim qapıma gəlib. O məndən kömək istəyib. Heç mi sizin səhviniz olmayıb həyatda? Heç mi siz kimsəyə yıxılan bir insana əl tutub qaldırmamısınız? Xoşqədam xanım, həyatda o adam olmaz ki, onun atdığı adım səhv olmasın. Hamının səhvi var, hamının da günahı var. Və o günahı deyil ki, sən kiminsə övladını acından öldürməlisən. Ay xanım, sizə sual verəm. Niyə oturmuşsunuz burada? Mən uşağıma görə oturmuşam. Uşağınızı nəyinə görə?
Kasıpçılığıma görə, işimə baxmalarına görə. Kasıpçılığınıza görə, işiniz olmadığına görə. İş sizə dünən verilmişdi, ne işləmədiniz? Ne işləmədim, mənim vaxtı geçdi. Nə dedi? Vaxtı saat 7-dir. Siz nə istəyirsiniz, yaxşı? Mən saat 9-un yaşı çıxım, saat 5-də evdə olur. 4-də 5-də, hansı maaşla? Hansı maaş olur olsun, fərq eləm. Nə qədər maaşla? 300 manat olsun. Yaxşı, şimdi mən burada hər kəsə sual verirəm. Sizcə Bakı kimi bir yerdə bu xanım 4 uşağını 350-400 manat maaşına baxa biləcəkmi? Bu xanımın burada nə işi var? Xoşqadam xanım, mən sizdən artıq dərəcədə xahiş edirəm. Mövzu get-gedə artıq dəyişir. Sizin işləriniz çoxdur, axtarılası o qədər insanlar var, onunla məşğul olmalısınız. Bunu siz daha yaxşı bilirsiniz. Bu xanımlar burada buranı boş yeri işğal edir. Bunları göndərmək lazımdır burada. Psixoloji mərkəzi deyəsən bölgələrdə də açılır. Bəli, bu xanım burada müalicə olacağını gedib o hansı rayonlardır bilmiyorum, Tovuz'a yaxın ərazilər var. Qazaqda da artıq nömrə 1 psixologiya mərkəzinin Qazaq bölümü də həftə sonu açılır. Yəni buradan Qazaqdan olanlar bilsinlər. Nömrə 1 psixologiya bu arada Əli Nağıyev də mən də o açılışa gələcəyəm. Bazar günü sizi də dəvət edirəm. Daha doğrusu 6-cı gündür Qazaqda nömrə 1 psixologiya mərkəzinin açılışı. Ramal bəy siz də buyurun gedək. Deyirsən aparım ora. Mütləq getməli ora. Yox, indi orada yazıq, oradakı işçilər bütün günü səni axtarıram quracaqdılar. Bilirsiniz, biz uşağa dəstək olmaq məsələsi aktuallaşdıqca sevdada elə bil ondan sui istifadə halları yaranır. Məsələn, bayaq deyir ki, sən nə vaxt orada oturarsan. Dolayı yoldan orada oturmağa biraz belə ikinci dərəcəli insan kimi təqdim elədi. Hansı ki, bu verilişə nə bilim, bir 10 minlərlə müraciət olub da indiyə qədər. 10 minlərlə deyə orada ki, bacılar oturub, ləyaqətli, qeyrətli, namuslu insanlar oturub, budaq daşlarını aparır. Yasəmən orada oturubdu, 15 yaşlı Kənan üçün. O cür gözəl bir müəllimə oturubdu, Dilarə xanım, qızının Fərəh balasının ölüm işi ilə bağlı. Gözəl oturubdu, gözəl xanım, balasının işi ilə bağlı. Sona oturubdu Ukraynada uşağı və digərləri. Qız tamam nənə, 82 yaşı. Bəli, ağ bir şey, ağ saqqal, namusuyla, doğru, ismətiylə oturan insanlar gəlib. Və orada oturmaq, üzr istəyirəm, pis bir şey deyil. Əslində, sən özün də orada əyləşmişsən. Özünü də qatırsan o insanların siyasına. Qulaq asın bir dəqiqə. Və orada bəzən elə olub ki, xalq artistləri oturub. Ki sabah bizim də orada hər hansı birimizin orada olmayacağımız filan, heç kim suğurtalanmayıb. Yəni uşaqla bağlı verilən dəstəkdən sui istifadə edib insanlara belə dinləyincə. Bax, bayaq deyirsiniz, orada nə vaxt oturarsan. Nəyə görə dedim, siz bildiniz. Yenə dinləmirsiniz. Mən nəyə görə dedim? Mən dedim ki, o adam mənə fikir bildirməsin. O bura problemi üçün, gəl problemi ilə məşğul olur. Sizə fikir bildirən o xanım da var, niyə ona bir şey demirsiniz? Bir dəqiqə. Çünki sizə müsbət deyil. Bir dəqiqə, üzr istəyirəm. Deyirsiniz, orada nə vaxt otursan fikir bildirərsən. Birincisi, ola bilər biz hərəmiz bir sahə üzrə mütəxəssisi, bu filan o başqa. Amma orada əyləşən Ramin bəydir də səhvlənirəmsə. Ötən həftə siz onu elə bir vəkil burada. Vəkil, bəli. Və orada oturanı da dinləmirsiniz axı. Yəni sizə nə cür sərf eləyir? Məsələni ora fırladırsınız. Başa düşdünüz? Sizin burada bir dənə, belə deyək də, təqdir olunası məsələ nədir? Övladınıza nə yolla nə olursun sahib çıxmışsınız. Hələ ki, mən bu yerə ona görə buradayam. Məsələ budur, amma babasının üstə ataram, nənəsinin üstə ataram, bu o deməkdir. Səhv yəni, deyirəm. Mən uşaqdan istifadə eləyib, belə deyək, hamını şantaj eləyib. Mən demək istəyirəm ki, o sahib çıxmalıdır. Necə sahib çıxmalıdır? Sahib çıxmalıdır, o canı çıxıb sahib çıxmalıdır. Alimentini verməsə, bəli, mən aparıb qoyacam onların evi. Sahib çıxmalıdır başqa şeydir, bir də var canı çıxıb sahib çıxmalıdır. Mən ondan 2 əlli razıyam. Amma siz o sahib çıxmalıdır üzərindən manipulyasiya eləyib, belə hamıya ayaq uzada bilməzsiniz. Ən son qərarını deyəcəkdi İslam. Günel, mən bugün qınanıldım. Bilirəm, onsuz da mən həmişə ən sonda zərbələr nə qədər yaxşılıq eləsəm də, ən böyük zərbələr mənə dəyibdi. Bu da olsun Ramal bəyin növbəti zərbəsi. Haqlıdır, çünki belə deyək də, baxın. 4 bacı 28 ildən sonra qardaşını axtarır. Günəş məsələsi burada oturubdu. Sonra Günayın anası oturubdu orada. Zakir bacısı, atası da öldü. Burada oturub və nə qədər dərtli insanlar var. O tərəfi də göstərək. Bir o tərəfdə də nə qədər dərtli insanlar. Haqlısan. Bəli. Amma mən bunları çıxarım, burada müzakirə edeyim, sonra uşaqlarını qoltuğuna verim, çıx get olmaz. Mən bunu bir sona gətirməliyəm. Mən bu adamı çıxartmalıyam ortaya, bu qızın alimenti verilməlidir, bu qız səhv eləyib, bu qız doğru eləməyib, Günel getmir Tovuz'a, mən neyiniyim, onu mən döyə-döyə mi Tovuz'a göndərim? Bakının havası Günelə düşüb, belə deyək də, ona görə qayıtmaq istəyirəm. Günel xanımın anda bağlı bir şey bildirim. Bir dəqiqə, Günel.
Bakın havası Bakı. Sizə yaşamaq olar Bakıda, ma olmaz. Valla mən də Bakılı deyirəm. Heç kəs Bakını çıxartmamı bir adına. Axan, mən nə dedim? Deyirəm Bakıda, hava çıxdım. Sevilirsiniz, Bakı sizi özəlləşdirir. Yox, yox. Deyirəm havası düşüb. Hamı Bakıda. Yaxşı havası var. Dəniz havası var. İstəyirəm tozda yaşayaram, istəyirəm Bakıda yaşayam. Ona heç kəs var deyəmimiz. Hələ ki burada alınmır da. Valla hələ mən sizə təklif olunanlar. Söhbət qadağadan getmir. Təklif olunsa mən də gedib Tovuzda yaşayaram. Yəni hələ ki burada alınmır. Bağlı şəhər. Tovuzda nə qədər dağlar var, git hərdən gəl. Bəs yorulub gələrsən buna. Bir dəqiqə o həddimizi bilsək yaxşı olar. Deyirəm ki, burada bura bahalı şəhərdir. Başa düşürsünüz? Yəni deyir ki, 300 manata yaşaya bilməzsən də. 60 manatdan. Mən 4 uşağa baxmışam. 300 manatdan baxa bilmirəm. Sən ona rayonda baxa bilərsən, amma burada sənin hər addımın, bu bizim qonaqlarımız, bu mənada deyir. Ay Günel, yəni deyirlər ki, Niyazi gəlib, səndən imtina eləmir, 4 uşağına sahib çıxır. Sən imtina eləmişəm, xoş gedəm xanım. Sevdadan fərqiniz ondadır ki, sizə sahib çıxan var. Sevdadan fərqiniz ondadır ki, o axtarır, amma səni axtarırlar. Nə qardaş sahib çıxır, sənə isə həyat yoldaşın. Hətta deyir ki, mən uşaqlarımdan daha çox ona istəyir. Sən o gəlməzdi. Kimsə, mən oyuna görə gəlməmişəm, mən yoldaşımı ailəmə atmamışam, mən övladlarımla mücadilə eləyirəm. Mən indi bir dənə... Ay, qız, get mücadiləni toğzda elə də demək istəyirəm. Mən bir şey demək istəyirəm də, çox özür istəyirəm, bir kəlmə söz demək istəyirəm. Hər dəfə siz yoldaşınız da burada vurguladı, siz də sosial deyirdiniz də. Yəni bu aya 200-300 manat sizə bir pul gəlsə, siz rahat olacaqsınız? Niyə olmasın? Bəli? Niyədə olmasın? Bakırı istəyirik. Yəni, mən bayaqlar da dedim də, Xoşqadam xanım, bu insan sizdən pul almağa gəlib. Necə? Mən sizə... O deyir ki, 200-300 manat mənə hər ay gəlsə, gedib yaşayıram yerimdə. Mənim adımla suyu istifadə edəmək. Mənim dilim də var özümə görə. Aha. Danışmağa hüququm da var. Deyəm, Xoşqadam xanım, mən... Mənim adımdan su istifadə edəmək. Yox, indi mən sizə sual verdim ki, 200-300 manat hər ay sizə gəlsə, gedirsiniz mi Tovuza? Niyə getmirəm ki? Bəs mən də onu deyirəm də sizə, ay cəmat, yəni hər ki, bizi izləyənlər, dostlar, bu insan Xoşqadam xanımın yaxşı niyyətini istifadə edən insanlardan biridir. Gördü ki, efirdən Xoşqadam xanım 500 manat verdi xanıma, bu da 4 uşağına gəlib ki, mənə də belə bir kömək olsun, çıxım gedim Tovuza. Xeyr, mən 500 manata gözüm yoxdur, qardaş. Mən övladım, mən bu görə buradayım, mən heç kəsə görə gəlməmişəm. Bir dəri, xanlara ayrılıq, dəhşət, dəhşət. Gəlin, mənə gəlsədim.